Sosial şəbəkələrdə maraqlı paylaşım yayılıb. Biqaz son xəbər aza istinadən xəbər verir ki, paylaşılan fotoda Cəbrayıldan olan məcburi köçkün Mehralı Məmmədovun doğma yurduna tank belində qayıtması əks olunub. Mehralının uşaqlıq fotosu ilə tank belində doğma yurduna gedərkən çəkilən şəkillərin kollajı izləyicilər tərəfindən çox bəyənilib. Sosial şəbəkə istifadəçiləri əsgərimizlə qurur duyduqlarını bildirərək vətənin igid oğluna alqışlar yağdırıblar.